Əzizləri, bugün sizi Xırdalanda mərkəzdə, Xırdalanın girişində, belə deyək, 2 mərtəbə 4 otaq həyət evi ilə tanış edirdik. Tam mülkiyyətdir, kupçası var, ipoteka yararlıdır. Göstəririk həyət evimizi. Burada belə bir 4-5 dənə ev var, hamısı satılıb. 2 dənə, 3 dənə evimiz qalıb. Giririk evlə tanış edəcəm sizi. Darvazasından girdik. Maşın girər həyəti var, böyük həyəti var, oturdurmağı da həyəti var. 6 elə padvalı var. 4 daş kürsülüdür. Girdik həyət evimizə. Bu mətbəxidir, göstəririk mətbəxin. Geniş mətbəx var. Qonaq otağıdır. Belə bir qonaq otağımız var. Kombisi var, cüt daşdan inşa olunub. Tam təmirlidir. Birinci mərtəbədə belə bir kladovkası var. Burada da belə bir sanitar qovşanı. Çıxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəsini də göstəririk. Çıxan kimi sanitar qovşanı var. İkinci sanitar qovşanı göstərdik. 3 dənə də yataq otağımız var. Geniş yataq otağıdır, göstərdik. Eyvanı var. Balaca. Bu uşaq yataq otağıdır. Bu da ikinci uşaq yataq otağı. Yerləşdiyi yer Xırdalanda mərkəzdə, Heydər Əliyev prospektində, Xırdalanın girişində. Belə bir 2 mərtəbə 4 otaqlı həyət evimiz. Kombi sistemi çəkilib, tam təmiri, kupsası da var. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.